Xoş o kəsin halına ki, qəlbində Fatimənin məhəbbəti var. Çünki bu məhəbbət səbəb olur ki, insan əzabdan nicat tapsın, əbədi xoşbəxtliyə qovursun. Ondan sonra Allah buyurur Həzrəti Adəmə, فَإِذَا كَانَ لَكَ إِلَيَّ حَاجَتٌ فَبِهَا أُولَٰئِ تَوَسَّلْ. Buyurur, birden sənin bir dərdin olsa, bir hacətin, çətinliyin olsa, bu beş adam vasitəsilə təvəssül elə mənə tərəf gəl, bu beş nəfərə təvəssül elə. Bu beş nəfər vasitəsilə məndən istə, mən sənə verim. Feyzin mənbəyi olardı. Nə verirəmsə bunların vasitəsilə verirəm insanlara. Bunu Həzrəti Adəmə deyir. Ona görə bizə belə bir dua öyrədiblər ki, dua eləyəndə neçə şey var ki, duanın qəbul olmasını tezləşdirir. Biri də budur ki, duanı belə başlayasan. Deyəsən, İlahi bi haqqı Fatimə və əbiha və bəliha və bəniha. Deyəsən, İlahi sən and verirəm Fatimiyə. Mehver, mərkəz Fatimədir. Sən and verirəm Fatimiyə, onun atasına, Peyğəmbərə. Onun həyat yoldaşına və onun oğlanlarına. Beş nəfəri mehver qərar verib, onların mərkəzi də xanım Fatimiyə Zəhradır. Bu beş nəfərə and ver, ondan sonra hacəti verər Allah. Fatimə vasitəsilə obirlərin adını çək. Onlar hamısı iftihar eləyib Fatimiyə bağlılığına görə. Peyğəmbər fəxr eləyib ki, Fatimə mənim qızımdır. Əli iftihar eləyib Fatimə həyat yoldaşımdır. Kərbəlada İmam Hüseyn əleyhissalam dedi, anam Zəhranın mənə verdiyi tərbiyə icazə vermir ki, mən sizin qabağınızda təslim olum. Mən Zəhranın oğluyam. İmam Səccad əleyhissalam Şamda xütbə oxuyanda dedi, mən Fatimə-i Zəhranın oğluyam. Yezdin sarayında, cəmaatın qarşısında danışarkən dedi, mən Fatimənin oğluyam. Bu böyük iftixardı onların hər biri üçün. Bunları adi insan kimi yox, hətta müqəddəs insan kimi də tanısaq azdır. Müqəddəs insan sözü bunlar üçün aşağı sözdür. Bunlar müqəddəs insandır deyək, bu azdır bizim üçün. Onların həqiqətini tanımaq lazımdır. Onların kimliyini tanımaq lazımdır. Onların kimliyini də tanımaq nədir? Odur ki, onlar varlıq aləmində bir nurdular. Varlıq aləmində ən uca yerdə dayanan nurdular. Onlar yerə eniblər, biri olub kişi, biri olub qadın. Onların yerdəki surətləridir. Onlar varlıq aləmində ilk vücuda gələn nurdular. Allah ilk olaraq onları vücuda gətirib. Sonra gəlib dünyada şəkil alıblar, insan şəkilinə düşüblər, bir-birinlə qovuşublar, bir-birinlə evləniblər, Allah birini birinə övlad qərar verib, birinə həyat yoldaşı qərar verib. Onlar hamısı dünyada baş verən şeylərdir. Amma dünyadan əvvəl bunlar kim idi? Onları tanımaq budur. Tanıyasan ki, bunlar dünyadan əvvəl kim idilər? Dünyaya gəlməmişdən əvvəl kim idilər? Ən uca nur idilər. Peyğəmbər buyurur, bunu bütün məzhəblər yazıb. Və bu hədisi. Sənədin yazmamışam mən, istəsəz sənədini də sizə verərəm. Bütün məzhəblər bu hədisi qeyd ediblər kitablarında. Deyir, cənnətin qapısında yazılıb, Peyğəmbər buyurur. Cənnətin qapısında belə yazılıb, La ilahə illallah. Bu birinci kəlmə. Muhammedun Resulullah. Tərcüməyə ehtiyac yoxdur. La ilahe illallah və Peyğəmbərin Peyğəmbərliyi. Sonra deyir Aliyyun Habibullah. Bu yazılıb. Əli Allahın sevgilisidir, sevimlisidir. Əl-Həsən vəl-Hüseyn Sifvətullah. Həsən və Hüseyn Allahın seçdiyi və bəyəndiyi şəxslərdir. Fatimətu xiyarətillah. Allah Fatiməni üstün qərar verib. İnsanlar içində üstün elədiyi şəxs Fatimədir.
ala mubghizihim lanetullah. Bunlarla düşmən olanlara Allah'ın lanəti olsun. Bu cənnətin qapısında yazılan sözdür. Bu Allah'ın cənnətin qapısına həkk elədiyi sözdür. Bunu siz söz kimi başa düşməyin. Bu yaradılış fəlsəfəsidir. Yəni yaradılış bu 5 nəfərin üzərində qərar tutub. Varlıq aləminin payəsi, kökü, dayağı bu 5 nəfərdir. Bunlarla müəyyən olunur. Kim hansı məqama çatacaq? Peyğəmbər özü buyurur. İstəyirəm bu sözləri sonra gedib evdə düşünəsiniz ki, kimin məclisindəyik? Nə qədər söz desək azdır onun tərifində. Çünki sözlər azizdir. Qəlb gərək təmizlənə ki, tanıyasan Fatimə kimdir. O təmizlik mənim ürəyimdə yoxdur. Allah şahiddir. And olsun Allaha. Boynumda vəzifə olmasa mən bu minbərdə bir dəqiqə oturmaram. Çünki məndə ləyaqət yoxdur. Oturam burada Fatimədən danışam. Fatimənin kimliyindən danışam. Həzrət Fatiməni tanımaqda ən böyük arif insanlar aciz olublar. Elə bir şəxsiyyətdir. Deyə Peyğəmbərin qızıdır, imamlar anasıdır, filan bunlar hamısı az sözlərdir. Onlar heç bir onun tərifi deyil. Fatimə deyir, Qədir gecəsi kimidir. Mən bu hədisi birinci dəfə oxuyanda çox təəccüb elədim. Peyğəmbər gətirib qızını hara, kim nə ilə müqayisə eləyib. Deməli, bu Peyğəmbər qızı olması məsələsi deyil. O Qədir gecəsi kimidir. O bir sirdir ki, ancaq xüsusi bəndələr tanıyır. Necə Qədir gecəsinin sirrini ancaq xüsusi övliyalar bilir. Kim Qədir gecəsinə mərifət tapsa, o da Fatiməni tanıyar. Peyğəmbər buyurur ki, Allah mənim nurumu ilk olaraq yaratdı. Bu hədislərə fikir verin. Ondan sonra deyim, mənim nurumdan Əlini və Fatiməni yaratdı. Dalıca nə buyurur? Buyurur, bütün aləmi də onların nurundan yaratdı. Yəni, nə ki görürük, hamısında Fatimədən bir hissə var. Fatimə zərrələri bütün aləmə səfələnib. Bütün varlıq aləmini Allah onların nurundan yaratdı. Onların işığından yaratdı. Onlardan bir parça vücuda gəldi ki, bu aləmlər oldu. Onlar bir həqiqətdirlər varlıq aləmində. Ondan sonra buyurur ki, o nurdan kimə gəlib toxunsa, o hidayət tapar. O nurdan kimə toxunmasa, o zəlalətdə qalar. Dillərə Peyğəmbər səfərə gedəndə axırıncı Fatimə ilə vidalaşırdı. Səfərdən qayıdanda birinci Fatimə ilə görüşürdü. Bilirsiniz niyə görə? Vallah təkcə ata-bala məsələsi deyil. Bunlar o aləmdə bir-birinin yanında olub. Bunları bir-birindən ayırmaq mümkün deyildi. Peyğəmbər o aləmdə hələ dünyaya gəlməmişdən Fatimə Peyğəmbərdən qopub və deyir bizim nurumuz yanaşıydı. Ona görə də bir an vəzifəsinə görə Fatimədən ayrılanda ürəyi tab gətirmirdi. Gələn kimi gedirdi Fatimənin qapısına birinci.